Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Kəlbəcər rayonunun Çıraq kəndində minaya düşərək şəhid olan hərbiçinin nəşi Tovuz rayonundandır. Oxu24.com-un məlumatına görə 1984-cü il təvəllüdlü şəhid Gicir Hümbətov Zöhra Məmmədoğlu Tovuz rayon sakinidir. Onun ailəsi rayonun aşağı Quşçu kəndində yaşayır. O 10 ildən çox idi hərbiçi idi. Şəhidin 3 övladı var. Onun sabah dəfn olunacağı bildirilir. Allah rəhmət eləsin.